Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Məşhur Türkiyəli aktrisa Sabina Toziya 75 yaşında dünyasını dəyişib. Bir az xəbər verir ki, bu barədə senarist Bahadır Özdenir Instagram hesabında yazıb. Allahdan anamıza rəhmət, ailəsinə və sevənlərinə başsağlığı diləyirik deyə Bahadır bildirib. Qeyd edək ki, aktrisa son olaraq Eşkiyə Dünya Hükümdar Olmaz serialında Hayriyə Çakırbeyli obrazını canlandırıb. Beynində şiş aşkarlanan aktrisa daha sonra serialdan ayrılmalı olub.